Səfər Mehdiyevin vəzifəsini o icra edəcək. Prezidentdən sərəncam. Şahin Soltanoğlu Bağırov Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini təyin edilib. Unikal xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin sədri təyin olunadək, həmin vəzifənin müvəqqəti icrası Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini Şahin Soltanoğlu Bağırova həvalə edilib. Qeyd edək ki, Şahin Bağırov Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini təyin olunadək, əmlak məsələləri dövlət xidmətində çalışıb.